Salam əziz şagidlər, hər birinizi xoş gördük. Mən Gülər Orucova, Fes Akademiyinin riyaziyyat müəllimiyəm. Bugünkü videomuzda 5 buraxılı sual ilə yenidən tanış olacağıq. Sadəcə sualların izahına başlamazdan öncə xatırlatmaq istəyirəm ki, siz də bizim həm ödənişli, həm də ödənişsiz dərslərimizdən faydalanmaq istəyirsinizsə, bax ekranda gördüyünüz 077 598 3800 menecer nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İndi isə başlayaq suallarımızın izahına. 1-ci sual. Düzgün tetradrin tili 7 sm olarsa, bütün tillərinin uzunluqları cəmini tapın. Uşaqlar, tetradr dedikdə bütün tilləri bir-birinə bərabər olan piramida nəzərdə tutulur. İndi o piramida da mən burada çəkməyə çalışacağam. Bütün tillərlərin uzunluqları cəmi bir-birinə bərabər olan bax belə bir piramida nəzərdə tutulur. İndi burada düzgün tetrahedron dediyinə görə, yəni bunun oturacağı, bax fikir verin, bərabər tərəfli üçbucaqdan ibarətdir. Və neçə tərəfi var? 3 tərəfi var da doğrudur. Biz də bilirik ki, piramidada ümumi tillərin sayı, baxın, bütün tillərin sayı 2n düsturu ilə tapılır. Oturacağın da 3 demə tərəfi olduğu üçün 2 * 3 Deməli, düzgün cavab 6 til alınmış olur. Düzgün tetraedrin, yəni tilləri bir-birinə bərabər olan piramidanın 6 tili var. Və birinin uzunluğu 7 santimetrə bərabərdirsə, uşaqlar, bütün tillərin uzunluqları cəmini tapmaq üçün 6-nı 7-yə vurmaq lazımdır. 6-nı da 7-yə vuranda düzgün cavab 42 santimetr alınmış olur. Yəni 1-ci sualda testimizin doğru variantı edir B bəndi. Axırıyıq ikinci suala. İkinci sualda deyir ki, sahəsi 48 kvadrat santimetr olan düzbucağının eni uzunluğunun 75%-nə bərabərdirsə, bu düzbucağının perimetrin tapın. Gəlin bu 75%-i deməli kəsrə çevirək. Bunun üçün 100-ə bölürsüz. 75/100 böl, yazırıq. Hər birini 25-ə ixtisar aparsaq uşaqlar qalır burada 4/3. Yəni 75 faiz hər hansısa bir ədədin 4/3-ü deməkdir. Onda belə çıxır ki, düzbucaqlının eni uzunluğunun 4/3-ünü təşkil edir. Biz uzunluğun neçə santimetr olduğunu bilmədiyimiz üçün düzbucağının uzunluğunu adlandırırıq x santimetr. Onda eni uzunluğun 4/3 hissəsini, yəni 4/3x-ni təşkil edir. Sahə də 48-dirsə nə etmək lazımdır? Enin uzunluğuna vurmaq lazımdır. X-i vururuq 4/3x-ə bərabər olur 48-ə x x-a vuranda edir x kvadrat. İndi bu 4/3 vuruqdur burada. Siz 48-i 4/3-ə bölməlisiz. Bu da tərsinə 48 vurulsun 3/4 eləyir, kəsrlərin bölmə qaydasına görə. 48-lə 3 ixtisar gedir. Burada 1 dəfə, burada da 16 dəfə qalır. 16-nı da 4-ə vuran deyilir 64. İndi baxın, x-in kvadratı 64-ə bərabərdirsə, deməli x-in özü 8-ə bərabər olmuş olacaq. Biz tapdıq ki, bu düzbucağın uzunluğu 8-dir. İndi eni 8-in 4/3-ü olmalıdır. 8-in də 4/3 hissəsini tapsaq, 8-lə 4 ixtisar gedir bir dəfə, burada qalır 2. 2-ni də 3-ə vuranda 6. Demə tapırıq ki bu düzbucaqlının eni 6 santimetrə bərabərdir. Bizdən tələb etdiyi düzbucaqlının perimetridir. Yazırıq: Perimetri bərabərdir 2 vurulsun eni ilə uzunluğunun cəmi 6 + 8. 6 + 8 14 eləyir. 2-yə də vuran da düzgün cavab 28 santimetrə bərabər olmuş olur. Yəni ikinci sualda testimizin düzgün cavabı olur E bəndi. Axırıq 3-cü sualım. 3-cü sualda bizə deyir ki, tangens x + kotangens x = 4 olarsa, tangens kvadrat x + kotangens kvadrat x ifadəsinin qiymətini tapın. 1-ci növbədə bizə verilən bu ifadənin hər tərəfini kvadrata yüksəldəcəm. Baxın, tangens x + kotangens x-in kvadratını müxtəsər vurma düsturu kimi. Yəni a + b-nin kvadratı kimi açırsınız. Olmalıdır birincinin kvadratı, yəni tangens kvadrat x + 2ab, yəni 2 vurulsun tangens x vurulsun kotangens x + ikincinin kvadratı, yəni kotangens kvadrat x bərabər olmalıdır 4-ün kvadratı 16-ya. İndi burada tangens x kotangens x-ə vurduqda əsas eyniliyə görə cavabın 1 olduğunu bilirik. Gətirib yerinə yazanda tangens kvadrat x + 2-ni 1-ə vurduqda 2, 2 eləyir, + kotangens kvadrat x bərabərdir 16-ya. Onda buradan tangens kvadrat x + kotangens kvadrat x 16 - 2, yəni 14-ə bərabər olmuş olur bizdən tələb etdi, baxın, məs bunun cavabını tapmaq idi. Yəni tangens kvadrat x üstəgə kotangens kvadrat x-in cavabını tapmağımızı istəyirdi. Biz də onu həll etdikdə düzgün cavab deməli 14 alınmış olur. Ona görə testimizin doğru variantı olur B bəndi. Baxırıq 4-cü suala. 4-cü sualda bizə deyir ki, Bu ifadəni sadələşdirin. Vurub açmaq lazımdır. Ardını buradan yazıram. Baxın, x-i vurursuz x-a, eləyir x-in kvadratı. X-i vurursuz 8-ə, eləyir 8x. -4-ü vurursuz x-ə, eləyir mənfi -4x. -4-ü vurursuz 8-ə, eləyir -32. Çıxılsın. İndi buranı da yenə müxtəsər vurma düsturu kimi açırıq. Yazıram x-in kvadratı + 1-ci ilə 2-ci haisinin 2 misli 4x + 2-cinin kvadratı 4. Bu da bərabərdir. Deməli x kvadrat + 8x - 4x. Gəlin bunu sadələşdirək. 8x-dan 4x-i çıxırsız, qalır burada 4x. Qalır burada 4x - 32. Bu mötərizənin də qarşısında mənfiyə görə açırıq. Olur -x kvadrat -4x - 4 =dir. İndi sadələşdirək. Baxın x² - x² bu bizə verir 0. 4x - 4x bu da bizə 0 verir. Yəni bir-birinə əks ədədlərdir. Sadəcə -32 - 4 alınır, bunun da cavabı -36 olmuş olur. Yəni 4-cü sualda testimizin düzgün cavabı olur C bəndi. Və nəhayət baxırıq 5-ci suala. 5-ci sualda bizə deyir ki,

b = 5 * 10^-7 olarsa, ab hasilinin tərtibini tapın. 1-ci növbədə a-nı b-yə vururuqsa, qiymətli hissələr bir vurulmalıdır. Yəni 3.2-ni 5-ə vurursuz və digər tərtiblər də 1 vurulmalıdır. 10^9 * 10^-7. Bu da bərabərdir. 3.2-ni 5-ə vuraanda olur 16. 10^9-u 10^-7-yə vuraanda əsasları eyni olan qüvvətlərin vurulmasıdır. Əsas olduğu kimi qalır, qüvvət lər toplanır. 9 üstə -7 gəlirsiz. Eləyir müsbət 2. Va kənarda göstərirəm. 9 üstə gəl -7 9-7 edir, bunun da cavabı 2-dir. İndi bu cür yazılış qaydası bizdə ədədin düzgün standart formada yazılış qaydası hesab olunmur, niyə görə? Çünki ədədi standart şəkildə göstərəndə a vurulsun 10 üsə n kimi yazırıq. Baxın, qiymətli hissə burada a-dır və şərtimiz var ki, a mütləq 1-lə 10 arasında olmalıdır. Axı 16 1-ilə 10 arasında yerləşmir. Bəs belə olan halda necə edirik? 16-nı 10-a bölürsüz çünki 1-n 10 arasında yazmağın bir şərti var ki, 16-nə gərək 10-a böləsiz. Bu elədir, onda 1.6 şərtə qaydaya uyğun düz gəlir. İndi 10-a böldüzsə, tərsinə bu tərəfdən 10-a vurmalısınız. Bir dəfə böləndə bir dəfə vurursunuz ki, misalın şərtini biz dəyişməyək. 16-nı 10-a böləndə 1.6 eləyir onun kvadratında 10 on üstü 1-ə vuranda bu da 10 üstündə 3 almış olar. Bəli, indi bu forma, bu cür yazılış ədədin düzgün formada, düzgün şəkildə standart e, deməli şəkildə göstərilməsidir. Və burdakı tərtib, tərtib deyəndə n-dən söhbət gedir. Yəni onun qüvvətinə baxmalıyıq. Burda da onun qüvvətində 3 dayanıb, onda həmin bu ədədin tərtibi 3-ə bərabər olmuş olacaq. Yəni testimizin doğru variantı D bəndi avunmuş olur. Belə, bu suallarımızın izahı haqqında bu qədər. Bir daha xatırlatmaq istəyirəm ki, siz də bizim həm ödənişli, həm də ödənişsiz dərslərimizdən yararlanmaq istəyirsinizsə, bax ekranda gördüyünüz 077 598 3800 menecer nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Videonu bəyənmə və kanalımıza abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.